Salam əziz dostlar, hər birinizi salamlayıram. YouTube kanalıma hoş geldiniz. Mən Seva. Bugün gördüyünüzdə bizim çox qısa videomuz olacaqdı və bugünkü videoda biz geyimi, paltarı öyrənəcəyik Gürcə. Bugünkü videomuzun adı Ansaçmeli, hansı ki Azərbaycanca geyim, paltar deməkdir. Deməli bugün biz paltar öyrənəcəyik və geyimə ait bir neçə söz öyrənəcəyik. Gəlin başlayaq. Deməli Ansaçmeli geyim, paltar deməkdir. Ansaçmeli geyim, paltar. Zoma ölçü deməkdir. Zoma, ölçü. Tbili isti deməkdir. Tbili isti. Məsələ, tbili ansatmeli isti paltar. Tbili ansatmeli isti paltar. Txeli nazik deməkdir. Txeli nazik. Məsələ, txeli ansatmeli nazik paltar. Moklem klavi, yəni qısa qollu deməkdir. Moklem klavi, yəni qısa qollu. Palto, palto deməkdir. Palto, palto. Perangi, köynək. Perangi, köynək. Pijaki, pencək. Pijaki, pencək. Jaketi, jaket. Jaketi, jaket. Sviteri, bu sviter deməkdir. Sviteri, sviter. Kamari, kəmər. Kamari, kəmər. Kvedabolo, ətək. Kvedabolo, ətək. Qaba, don. Qaba, don. Kudi papag, kudi papag, kurtuki gödəkçe, kurtuki gödəkçe, şarvali şalvar, şarvali şalvar, xeltatmani əlcək, xeltatmani əlcək, pexsatmeli ayaqqabı, pexsatmeli ayaqqabı, çekma, çekme deməkdir, çekma, çekme. Bir daha tekrar edelim bu sözleri. Ansatmeli, geyim, paltar. Ansatmeli, geyim, paltar. Zoma, ölçü. Zoma, ölçü. Tbili, isti. Tbili, isti. Txeli, nazik. Txeli, nazik. Moklem klaviyani, kısa kollu. Moklem klaviyani, kısa kollu. Alto, palto, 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 perangi, köynek, perangi, köynek, pijaki, pencek, pijaki, pencek, jaketi, jaket, jaketi, jaket, sviteri, sviter, sviteri, sviter, kamari, kemer, kamari, kemer, kvedabolo, ətək, kvedabolo, ətək, qaba, don, qaba, don, kudi, papag, kudi, papag, kurtuki, gödəkçə, kurtuki, gödəkçə, şarvali, şalvar, şarvali, şalvar, xeltatmani, əlcək, xeltatmani, əlcək, pexsatmeli, ayaqqabı, pexsatmeli, ayaqqabı, çekma, çekme, çekma, çekme. Bəli dostlar, bugünlük bu qədər. Deməli, bugünkü videomuz bizim çox qısadır və bugünkü videoda biz sadəcə bir neçə söz öyrəndik, hansılar ki geyimə, paltara, ayaqqabıya ait bir neçə sözlər. Ümid edirəm ki, bugünkü video hər biriniz üçün faydalı olar. YouTube kanalıma abunə olmağı və videolarımı bəyənməyi unutmayın. Öz fikirlərinizi komentarlarda yazmağı unutmayın. Hər birinizə uğurlar arzu edirəm. Gələn videolarda görüşənə dək. Sağ olun, salamat qalın. Qar-qar.